Demək, müəllimlər, indi biz baxırıq yüksək texnologiyalı və aşağı texnologiyalı dərslərə. Bu, əvvəlki təhsil kitablarında, proqramlarda, bu nəşirdən əvvəlki nəşirlərdə təlimin modelləri dərsi daxilində verilirdi. Təlimin modelləri iki qrupa bölünürdü, yüksək texnologiyalı modellər və aşağı texnologiyalı modellər. Müəllimlər, adından da bəlli olduğu kimi, yüksək texnologiyalı model dərslər müasir dövrün İKT-si ilə tədris olunmuş dərslərdir. Yəqin ki, siz belə bir siniflərdə görmüşsünüz, belə bir dərs mühiti də görmüşsünüz ki, şagirdlər, kompüterlər, planşetlər, telefonlarla təmin olub, elektron lövhələr, ağıllı lövhələr və digər informasiya, kommunikasiya vasitələri və müasir dövrün tələblərinə uyğun olan İKT vasitələr. Bax, bunlarla keçirilən dərslər sayılır yüksək texnologiyalı dərslər. Eyni zamanda yüksək texnologiyalı dərslərin onlayn virtual forması da var ki, pandemiya dövründən sonra bu Azərbaycanda da çox geniş vüsət aldı ki, ona qədər Azərbaycanda elə bir təhsil alma forması yox idi. Amma dünyanın inkişaf etmiş ölkələrində hələ neçə onlarla il əvvəl, hətta 50 il, 60 il, 70 il əvvələ qədər gedib çıxa bilər ki, İKT ilə tədris olunan dərslərin ilk başlanğıcı qoyulsun. Demək, müəllimlər, yüksək texnologiyalı dərs tipi modelinin bariz bir tipi var, tərs sinif modeli. Tərs sinif modeli niyə belə adlandırılır? Çünki normal əyani dərslərdə hər zaman sinifdə tapşırıqlar olunur, dərslər yazılır, öyrənmə gedir. Lakin onlayn dərslərdə isə buna tərs sinif modeli deyirik. Müəllim dərsin izahını evə atır. Hazırlanmış video şəklində, səsli şəkildə, slayt şəklində evə atır və yəni sinifdə olunacaq prosedurlar evdə olunur. Evdə olunacaq prosedurlar isə dərs müddətində yerinə yetirildiyinə görə bu təhsil alma formasına, bu təlimin tipinə tərs sinif təlim modeli. Müəllimlər, bütün təlim modellərini öyrənən zaman bir yaxşı tərəf odur ki, həmin modelin həm müsbət tərəfini araşdırmaq lazımdır, həm də mənfi tərəfini. Tərs sinif təlim modeli yüksək texnologiyalı bir dərs hər zaman çox möhtəşəm görünür ki, super 21-ci əsr vasitələri, gözəl bir dərs, amma bəzən bunun da çatışmazlıqları olur. Öncə üstün tərəflərinə fokuslanaq görək ki, nədir? Üstün tərəfləri ondan ibarətdir ki, şagirdlərə müəllim say baxımından daha çox şagirdlərə əl çatan olur. Yəni, sinifdə 10 nəfər, 15 nəfər, 20 nəfər üçün əl çatan bir dərsi müəllim daha çox onlarla, hətta 100-dən daha çox şagird üçün əl çatan eləyə bilir. Bu birinci üstün tərəfi. İkincisi, şagirdlər tapşırıqları normalda sinif otağında müəyyən qaydalara riayət edərək məcburi oturmaq məcburiyyətində qalmırlar. Onlar özlərinə rahat olan formada, istəsələr mətbəxtə, istəsələr yataq otaqlarında, istəsələr istirahət köşələrində onlar öz dərslərini hazırlayıb tapşırıqlarını yaza bilərlər. Bu ikinci üstün tərəfi. Üçüncü üstün tərəfi isə ondan ibarətdir ki,
Demək dostlar, yüksək texnologiyalı dərslərdə onu da qeyd eləmədik ki, sonda toparlayaraq onu desək daha düzgün olar ki, Azərbaycanda pandemiya dövrü başlayana qədər, yüksək texnologiyalı dərslər o qədər də vüsət almamışdı. Heç ümumiyyətlə çox Azərbaycanda az faiz əhali bundan istifadə edirdi. Amma necə ki pandemiya şərtləri başladı və distant təhsil alma forması, onlayn dərslər, təsnif modeli yüksək sürətdə istifadə olunmağa başladı. Və hal-hazırda da geniş vüsət alıb, daha çox insanlar bundan istifadə edir. Dünya təhsilinə inteqrasiya, dünya bəşəriyyətin ümumi qloballaşmasına inteqrasiya olaraq biz də onunla ayaqlaşmağa çalışırıq və ümumi bəşəri dəyərlər daxilində, təhsilin də inteqrasiyası daxilində bu metodlardan daha əlverişli, səmərəli yollar kimi istifadə olunmağa başlayır. Aşağı texnologiyalı dərslərə baxaq. İndi görək bu aşağı texnologiyalı dərslər deyəndə nə nəzərdə tutulur, müəllimlər? Aşağı texnologiyalı dərslərdə ya IKT vasitələrindən ümumiyyətlə istifadə olunmur, ya da çox az faiz istifadə olunur. Belə bir stereotip var, qəbul olunmuş belə bir fikir var ki, müəllimlər və şagirdlər yüksək texnologiyalı dərslərdənsə aşağı texnologiyalı dərslərə üstünlük verirlər. Məsəl üçün, elektron kitabdansa əlindən tutula biləcək normal kitaba üstünlük verirlər, elektron yazı formatındansa əl yazmaya, kağıza, dəftərə, qələmə üstünlük verirlər, onlayn dərsdən daha çox əyani dərsə üstünlük verirlər. Yəni, bu qəbul olunmuş artıq bir stereotipdir ki, insanlar buna daha çox üstünlük verirlər. Lakin, dərsin keyfiyyəti hansı keyfiyyətlidir sualına gələndə isə bunun bir qanunu yoxdur. Mütləq şəkildə hər bir dərsin öz prosedurları var, qaydaları var, öz keyfiyyət kriteriyaları var və öyrənmə hər yerdə baş verə bilər. Aşağı texnologiyalı dərslərin bariz bir tipi var, nümunəsi var. Kinestetik təlimlər. Biz kinestetika sözünə Howard Gardner'in intellekt tipləri nəzəriyyəsində də rast gəlmişdik. Hansı ki, orada bir 8 intellektdən birisi var idi. Bədən kinestetiklər, hərəkəti sevənlər, kiçik və böyük motorika ilə məşğul olmağı sevənlər, psixomotor bacarıqları güclü inkişaf edənlər, hərəki bacarıqlarla qavramağa üstünlük verən şagirdlər. Bax, kinestetik təlimlər şagirdlərin 5 duyğu orqanlarının fəaliyyətini aktivləşdirməklə tədris olunan dərslərdir. Məsəl üçün, kinestetik təlimlərdə vizuallaşdırmadan çox istifadə olunur, eşitmədən istifadə olunur, toxunmaq, jest və mimika, pantomimo, bax, bu bacarıqların aktivləşdirilməsi üçün istifadə olunan modellərdən istifadə olunur, tətbiq olunur. Məsəl üçün, kinestetik təlimlərdə şagirdlər üçün görmə materialları çox istifadə olunur. Çünki görərək qavrayan uşaqlara bu şərait yaradılır. Eyni zamanda akustika ilə, səslərlə eşidərək qavrayan uşaqlar üçün bu cür tədris materialları, resurslar hazırlanır. Jest və mimika ilə, pantomimo hərəkətləri ilə başa düşənlər, qavrayanlar üçün o cür şərait yaradılır və sırf bunlara görə bu təlim modeli kinestetik təlim adlandırılır. Kinestetik təlimlərdə dedik ki, mütləq şəkildə hərəkət lazımdır. İdman dərsləri buna nümunədir, ədəbiyyat dərslərinin rollu oyunları buna nümunədir, texnologiya dərslərinin bütün hərəki fəaliyyəti buna nümunədir, kinestetik dərslərə aiddir. Eyni zamanda müəllimlər aşağı sinif şagirdləri üçün müəyyən təbiətdən olan situasiyalarda, məsəl üçün, qar topu necə fırlanır, kəpənək necə uçur, doşa necə qaçır, bu kimi hərəkətləri şagirdlərə canlı şəkildə göstərmələrini istəmək kinestetik təlimlərin bariz nümunəsidir və modelidir. Kinestetik təlimlər və ümumiyyətlə yuxarı texnologiyalı və aşağı texnologiyalı, yüksək texnologiya və aşağı texnologiyalı dərslər haqqında bu qədər qısa lakonik şəkildə qeyd elədik. İndi gəlin baxaq görək qavrama tiplərimiz və Edgar Dale piramidası. Buna digər formada təlim konusu da deyirlər. Təlim konusu mahiyyət nədən ibarətdir? Edgar Dale, demək ki, müəllimlər, məşhur Amerika pedagoglarından biridir, hansı ki, o insanın, ümumiyyətlə, şagirdlərin qavrama faizlərinin yüksəlməsinə təsir edən amilləri araşdırıb, öyrənmə mühitini araşdırıb
Özü də Ohio Universitetinin professoru olubdu. Orada çoxlu eksperimentlər, araşdırmalar, laborator işləri aparıbdı ki, və onun eksperimentlərinin nəticəsi olaraq hal-hazırda bizim təlimdə çox geniş şəkildə istifadə elədiyimiz təlim konusu Edgar Deyl piramidası ortaya çıxıb. Demək, Edgar Deyl bu piramidanı hələ yaradana qədər çoxlu müşahidələr aparır, təcrübələr keçirir və o öz şagirdlərinə eyni materialı fərqli formalarda təqdim edirdi və hər dəfə bu təqdimatdan sonra, öyrədilən mövzudan sonra öyrənilmiş bilik və bacarıqları yoxluyurdu, görürdü ki, hər dəfə fərqli formada verilmiş eyni materiallar daha yüksək faizlə qavranılma göstərir, belə bir nəticə göstərir. İnsanların beyinlərinin, ümumiyyətlə insanın beyninin audiovizual, vizual görüntüləmə, yəni həm eşidərək, həm də görərək qavraması daha yüksəkdir. Nəinki bir mövzunu oxuyaraq qavraması. Demək, Edgar Deyl'in araşdırmalarının nəticəsində belə bir nəticəyə gəlir ki, biz hər hansı bir materialı oxuyarkən və yaxud kimisə dinləyərkən, həmin materialı oxuyan zaman kimisə dinləyərkən, orada biz bütün materialın 10%-ını qavrayırıq. Yəni, sonda 10% yadımızda qalır. Sonra həmin mövzunu, mövzu haqqında şəkil üzrə baxaraq, öyrənərək həm oxumaq, həm də şəkil üzərində müşahidələr aparmaq mövzunun 20% qavramasına gətirib çıxarır. Sonra həm görmək, həm də eşitməklə, yəni mövzunu video izahlı formada dinləyəndə isə, baxanda, müşahidə edəndə isə qavrama daha yuxarı 30%-ə qalxır. Sonra Edgar Deyl baxır ki, demək ki, bu 30% mümkündürsə, demək ki, daha da yuxarıları əldə etmək mümkündür. Onun eksperimentlərinin növbəti mərhələsi üçün hər hansı bir mövzunu, prosesi, situasiyanı canlı şəkildə göstərmək, maketini göstərmək, eksponata baxmaq, nümunə göstərmək kimi variantlardan istifadə edir və bu zaman 50% qavrama müəyyən olunur. Sonra daha yuxarı qavrama tiplərini təmin eləmək üçün Edgar Deyl konkret hərəkətləri izləmək kimi, diskussiya etmək, müzakirə aparmaq, məruzə etmək kimi variantların mümkün olduğunu deyir və o müəyyən edir ki, ən yüksək qavrama demək mümkündür bir başqasını öyrədən zaman, bildiyini öz həyatına tətbiq edib icra edən zaman və imitasiya edən zaman. Bu bizim təlim konusumuzdur. Hansı ki, biz bu təlim konusunu dərslərdə şagirdlərə təlimi tədris eləyən zaman tətbiq eləsək, çox böyük, yüksək nəticələr əldə eləmiş olarıq. Necə? Məsəl üçün, dərsi izah eləyən zaman baxırıq ki, müəyyən dərəcədə qaranlıqlar var. Nə isə qaranlıq situasiyanı izah eləyəndə görürük ki, uşaqlar başa düşmür. Onda nə edirik? Onlara şəkillərini göstərə bilərik. Şəkillərini izah eləyə bilərik, video göstərə bilərik, mövzu ilə əlaqəli hər hansı bir canlı görüşə varsa ora apara bilərik, müzakirə apara bilərik, diskussiya, eksponat göstərə bilərik, canlı resurslar gətirə bilərik, bundan başqa şagirdlərə rollu oyunlar verə bilərik, icra etmələrini istəyə bilərik, imitasiya eləmələrini istəyə bilərik. Yəni, bütün məqsəd təlim nəticələrinə çatmaqdır. Dərsin məqsədinin əldə olunmasıdır. Şagirdlərə öyrətmək istədiyimiz bütün bilik və bacarıqları sonda öyrənmiş olaraq təlimi bitirməkdir. Bu qədər dərsimiz yüksək və aşağı texnologiyalar haqqında danışdıq və kinestetik təlimlər, təsinif modeli və bir də sonda Edgar Deyl piramidasını yekunlaşdırdıq.